Gazı avtomobilə qoyasan sonra deyəsən ki, sən əlimi çəkirəm, sən düzgü etmən bundan burada qurunslaşacağım da. Yəni bu nəzərində belə şey olur. Bir maske etib bu vəziyyətdə belə çırpanmazsan başqa bir maske etə. Adama bax, ya adam ne alaydın? Bu belə uçan adam sürərdi o maske edir. Adam uça bilir. Salam Mirfariz bəy. Salam, xoş gördük. Təşəkkür edirəm sizin bu dəvətiniz üçün. Biraz James Bond biraz qollarını sıxır. Biz indi təlim tərəfindən baxırıq. Biraz da şey fikirlərimiz zamanı biraz absurd gələ bilər. Amma bundan əksəri qrafikadır da. Yəni o qədər real deyil. Uşaqdan belə kaskasız, maskasız, onun yediyim ölümsüzdür da bunda. Cızıq belə düşmədi. Qəşək, qaqam skuterlə pizza daşıyır. Eləmə mümkündür. Yəni bu skuterlə o qədər də şey deyil də, belə absurd deyil. Bir də bu indi filmlərdə çəkiliş elə bir dənə formatda çəkirlər ki, elə bilirsən ki, bu burada çox sürətli gedir. Əslində bir sürət yoxdur orada. Skuterdir, adam normal sürür. İskran çıxmağı da normaldır. Mopeddir, altında dəmir var, sürtür. Gör nə edir. Hoppa, qəşək. Kamerama az qaldı mopedə. Mopedə dəysin. Tom Cruise bir sən də əmoğludur da. Mən rəhbkəndə ona maçı üçün nə olur. Təzə-təzə başlayırdım. Mərdanla mən tələbəm oldu. Dizdiyin olmadan dizi bir yere koymazsan da da. Vanvallık eləm. Tom Cruise'san da bir araştır bunu. Ama Paris Cezat düzdür yani. Bizim öğrettiğimiz yarış Paris Cezat'dır. Mesela ama bu bir maskeyi bu vəziyyətdə belə çırpanmazsan başka bir maskeyi. Döngən için. Paris Cezat'dan Paris Cezat düzdür. Yani bir hiss olunur ki, mütləq ki bu yarış təlimini keçiblər bu adamı, bu bilir. Ama da indi onu vurub açdırmaq, bunu vurub açdırmaq. Qəşəng yıxılmağı da düzdür. Çünki orada o yıxılmada mən sizə inandırım ki, real həyatdadır. Eləyəcəyim başqa bir şey yoxdur. Döngənin içində sənin qabağın bir o sürətə bir maneə çıxdısa yıxılmaz. O neçə turun üstündən keçir. Bəlkə də rekord. Belə bir şey var. Var, var, belə bir şey var. Onsuz da real həyatda Amerikalılar başa sevir belə şeylər. Burada of, of. Yani mesela gör, geldi külək üstü dəydi ama sonra kadrda baxıraq ki, bunun kimisi çəkib uzadı bir yer. Ama hiç kimi yok. Birbaşa kaskı ile satmazlar. Da. Misal üçün, onun boynu sına bilər, birbaşa adam da belə deyir. Çıxadı kaska. Bunlar moto işində profesionaldırlar. Dedik ki, adı. Mütləq ambulans gəlməlidir, onu fərqəli boynunu taxmalıdırlar. Motosikletçi qəzaya düşəndə, buradan səslənək hamıya. Heç vaxt gedib birbaşa nəsə kaskına, nəyinəsə əl vurmaq olmaz. Sağ ol. Adama bu, razı ol, askı tarzı. Ayrı da açmaq olur onu, bədbəx boynun. Arnold Schwarzenegger'dan səhv tutacağım hiç ağılıma gəlməz. Hadi yaxşı da, bak, klasik maskeyti nədir, sən canım. Adama deyirlər ki, Terminator realdır, bunun bir dənə maske sürməyi absurddur da. Yani bir yarış masketini ucadan elə düşənməzsən. Çünki altı aşağıdır deyə, sən düşən kimi onun altı dəyər, karter, yağ yığılan karter ona orada olur. Düşən kimi karter dəyər patlamalı dərsin. Şuna da masketi belə istifadə edəməklər düz deyil də. Dünyanın bəzi ölkələrində ümumiyyətlə kask taxma məcburiyyəti yoxdur. Məsələn, bəzi ölkələr var, məsələn, Amerikanın müəyyən ştatları var ki, hava o qədər isti olur ki, orada kaskdan istifadə olunmur. Amma məsəl üçün eynək məcburidir. Çünki külək gözü yaşardıraq qabaq görə bilmir. Bunlar biz deyirik yolsuzluq maskı. Cross enduro demək cross maskidir. O, ya bildiyin qrafikaydı. O qrafikaydı. O bir dalın qaldırıb aradan keçməyə qrafik qaydı. Oradan onun masketin olması ilə yəni o cür bir insan masketdə o sürətli yıxılıb ayağa qalxa bilməz, kaskasız zat. Ekipmanla biz elə yıxılanda eləyəndə qolumuz, ayağımız sınır. Bu kaskasız ekipmansız elə şey olur. Adama bax, ya adam ne alaydın? Bu belə uçan adam sürərdi o masketdə. Adam uça bilir.
Ha. 2 saat adam drift edir, təkər 0 təkərdir. Arxa təkərə bax, 0 təkər, təzə bax, öyrənmə təkər. Belə bir şey var da, məsələn, 3-dən 4-dən motosikl gedir. Bunlar sağ əlini buraxa bilməz. Çünki sağda sən qaz verirsən ki, sən ondan bərabər şeydir. Mən bundan döyüşürəm belə, burada bu sağ əli saxlamalıyım. Özün, nə edir? Özün, gedir, amma bundan eyni sürətdə gedir. Hamı əlini buraxıb, motosikletdir, amma sürətlə gedir. Bu motosikletə kimsə qaz verməlidir də, bu geçsin. Bu əlini qazdan çəkdin, nə edir, necə gedir bu motosiklet? Avtopilot da yox. Avtopilot lap olsa belə, mümkün deyil, özün, necə orada şey, gedirsən qılınca adam öldürməyə, qoyursan avtopilot. O, deyir, otomatik kapı ilə savaşa mı gidilir? O söhbətdir, var bence. Qazı avtopilota qoyasan sonra deyəsən ki, mən əlimi səkirəm, sən düz get, mən bundan burada qurunçlaşacağım da, yəni bu nəzərində olur, elə şey olur. Tamam, elə ki. Yəni bu qədər pul qoyursunuz, biraz... Adam o sürətdə qılınca atır bu motosikletdən olmaz ki, o da göydə tutur da, yəni. Ya, bu bir sənə nə deməkdir, bunlar 100 ildə bu işlə məşğuldurlar. Bunlar yəni... Adam var. Bax, amma şeyin... John Wick'in özü... Sağ əlin buraxmır qazdan. Papastan sağ əlin, çünki rejissor elə bilə onu vermək istəyir axancaq şeydə, planında. Sağ əlin buraxmır. Yenə Tom Cruise, yenə... Tom Cruise, Kawasaki H2-dir, Faras adı var. Dünyanın ən sürətli motosikletlərindən biridir, yəni demək olar birincisidir. H2 Air sonra H2. Gülür F-16 ilə, adam F-16 ilə yarışır, gülür. Nə oldu ki? Gülməyinə baxdım mən bunu. Kinolardan reallığa biraz fərqlidir. Çalışaq ki, reallıqda belə kinolara baxıb, video roliklərə baxıb qaza gəlmir. Bizdə əksər problem odur da. Baxırlar hansısa videoya, baxırlar görürlər müəyyən bir trük eləyir kimsə. Amma heç kim hesaba qatmır ki, bu adam 10 ildir bəlkə də bunu eləyib, öyrəndikdən sonra o videonu çəkir. O öyrənənə qədər ki, yıxılmaqları, qolu qısınmaqlarını çəkib göstərmir. Ona görə birmənalı şəkildə bu işə professional yanaşmaq lazımdır. Bu motosikl gözəl olduğu qədər də biraz riskli nəqliyyatdır da. Mən həmişə bütün müsahibələrdə hər yerdə deyirəm ki, mütləq şəkildə normal təlim, öyrən, professional müəyyən bir il təcrübə qazan, xüsusi qoruyucu geyimlərin keyfiyyəti seçilsin. Ağlı başında hərəkət eləmək lazımdır. Yəni, bu adam kinodur da, orada indi hər yerdən trosla, ipinlə bağlayırlar. Biz indi görmürük, o yıxılanda düşür yumuşaq döşəyin üstünə. İndi hər şey orada hesablanmış bir şeydir. Amma sənin bir şansın var da, elə bil, sən orada səhv eləyəndə promoy asfaltı öpürsən, ondan sonra da o qaqam kimi gəlirlər, kaskama belə başından laf çıxadırlar, baxırlar, boynun sındı. Motosiklet sevərlərə, motosiklet sürməyə başlamaq istəyənlərə məsləhət öz nə olar? Moto Baku Akademiyini seçin. Qaracığımda olan videolarını izləyin. Məsləhətim olar ki, ağılla, ancaq ağılla. Yəni bu iş şeyi sevmir, dəlliyi sevmir. Tələsmək lazım deyil, hər şeyi vaxtı-vaxtında. Birincisi, yenə də deyim, təlim, sonra geyim, sonra motosikl, sonra da biraz təcrübə yığmaq üçün səbirlə motosiklet sürmək lazımdır, səbirli olmaq lazımdır. Hansısa video baxırsan, deyirsən, bu bunu eləyir, mən də eləyərəm bunu. Belə alsınlar, sürsünlər, kef eləsinlər, dadını çatsınlar. Motosiklet sürmək kimi gözəl ləzzətli yer üzündə başqa nə var? Sağ olun, maraqlı idi konseptiniz, əziyyət çəkdik, gözəl oldu.